xahişim nə olur, bana kömək olun. Siz də xahiş edirəm, ona da dərəcədə. Bizi qoymayın, bir canı qalaq. Mən atapsız qalaq mənə. Siz də xahiş edirəm. Mən yoldaşımdan başqa ümidi gələn bir kəsim yoxdur. Tək yoldaşım. Siz də xahiş edirəm, artıq dərəcədə mənə kömək olun. Bu yoldaşımın elə bir həkim müalicə yazıb, ancaq heç cür ala bilmirəm. Bu uşağımın bilək kağızıdır. Bu isə rengini, aparatdan çıxan, üzdən çıxan kağızlar. Sizdən xahiş edirəm, artıq dərəcədə. Mənim yoldaşımın balama kömək olun. Nə olar, buyurun, mənim səsimə səs verin. Mənim səsimi eşidib yanlış etməyin. Artıq dərəcədə sizdən xahiş edirəm. Qabaqda bayram gəldi. Qurma onu da olsun, gəlin, yox olun. Mən uşaqlarımı bayram günü süfrəyə qoyası bir şey yoxdur. Yaxında olsanız, məsələn, kim yaxındasa gəlib yoxlaya da bilər. Neçələr ayında qalan, adım bayramına çalar Yusuf qızıdır. Sizdən xahiş edirəm, 3 körpə balam var. Birin 10 yaşı var, birin 15 yaşı var, birin isə 5 yaşı var. Balaca qızım Zəhradadır. Özü kümək olsun hamıya. Nə olar, mənim səsimə səs verin, mən bir canə qoymayın. Ümidim sizlərsiniz. Sizlərdən başqa ümid gələn yerim yoxdur. Düzdür, sosial alıram, amma sosial yetmir. Qaza, ışığa ancaq yetir, çatır. Ona görə də nə yoldaşımı, nə uşağımı heç cür balinsə apara bilmirəm. Həkimə aparıb müalicəsini elətdirə bilmirəm. Bir dəfə yoldaşım yenə əməliyyata gedməlidir, amma imkansızlıqla heç cür gedə bilmir. Xahiş edirəm sizdən artıq dərəcədə. Mənim bu göz yaşlarımı görüb bir gəli qalmayın. Nə olar?